1968-ci ildə, 1969-cu ildə Ermənistan Azərbaycana yenə də torpaq iddiaları ilə çıxış etdi. Və onlar da 32-ci ildə gərək ki, Zakafqaziya Kartografiya İdarəsinin yaratdığı xəritələrdən o vaxtları istifadə etmişdilər. O vaxtları o xəritələri yaradanlar da hamısı ermənilər olmuşdular və o xəritələri şübhəsiz ki, saxtalaşdırmışdılar. İndi bizim tərəfimiz təəssüf ki, bu arada sayıq olmayıbdır. Elə bizim xüsusiyyətimizin, bizim millətimizə zərər vuran xüsusiyyətimiz bir də bundan ibarətdir ki, elə hallarda nəinki biz sayıq olmuruq, nə çevik də olmuruq, amma müqabil tərəf bizdən sayıq da olur, bizdən çevik də olur, bəzən bizdən güclü də olur. Təəssüflər olsun. O xəritələri götürərək Azərbaycanın cürbəcür hissələrindən, Ermənistana sərhəd olan hissələrindən torpaqları iddiasına başladı.